Müdafiə Naziri general polkovnik Zakir Həsənov Azərbaycan-Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoq iclasında iştirak etmək üçün ölkəmizə səfərdə olan Türkiyə Başqərargahının 2-ci rəisi korpus generalı Səncuq Bayraqdar oğlunun başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Türkiyə nümayəndə heyəti əvvəlcə Fəxri Xiyabanda Ümummilli Lider Heydər Əliyevin məzarını ziyarət edərək üzərinə gül dəstələri düzüb Qonaqlar həmçinin Şəhətler xeyabanında ölkəmizin müstəqilliyə, ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının məzarlarını və Türk şəhidliyini ziyarət edərək əklilər və gül dəstələri qoyublar. Ölkələrimiz arasında münasibətlərin dostluq və qardaşlıq üzərində qurulduğunu xatırladan Müdafiə naziri bildirib ki, Azərbaycan müdafiə gücratının artırılması məqsədi ilə hərbi, hərbi-texniki, hərbi təhsil sahələrində Türk eləmkadaşlığı genişləndirilir və bu bölgədəki sabitliyi təmin edən əsas amillərdəndir. General polkovnik Zakir Həsenov 44 gün davam edən Vətən müharibəsi dövründə Türkiyənin göstərdiyi dəstəyə görə öz minnətdarlığını bildirib. Korpus generalı Səlcuq Bayraqdaroğlu Vətən müharibəsində əldə olunan qələbə münasibətilə Azərbaycan xalqını təbrik edib, şəhidlərin yaxınlarına başsağlığı verib və yaralılara şəfa diləyib. Səlcuq Bayraqdaroğlu ölkələrimiz arasında dostluq və qardaşlıq əlaqələrindən, o cümlədən səmərəlİ əməkdaşlığın səviyyəsindən məmnunluğunu ifadə edib. Görüşdə Azərbaycan-Türkiyə hərbi əməkdaşlığının inkişaf perspektivləri və əsas istiqamətləri müzakirə edildi. İki ölkə ordularının müxtəlif qoşun növlərindən cəlb edilməsi, birgə hərbi təlimlərin keçirilməsi, həmçinin maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.